Hörmətli millət vəkilimiz Razim əlim də bizimlədir bugün tədbirdə iştirak edib. Bugünkü tədbir haqqında sözlərini eşitək. Bizim inkişaf edək, buyurun. Biz bugün qayğıya ehtiyacı və əlilliyi olan şəxslərə dəstək İctimai Birliyinin sədri Yasəmən Qəyyumunun dəvəti ilə bax, bu toplantıda olduq. Daha doğrusu, gözəl bir tədbir keçirildi. Azərbaycanın İctimai Təşkilatları sırasında yeni bir ailə üzvü qəbul olundu. Buna qədər də Yasəmən Qəyyumlu doğrudan da şəhid ailələrinə, ehtiyacı olan insanlara həmişə dəstək olub, onların yanında olub. İndi öz təşkilatı ilə bunu daha yaxşı edə biləcək. Bəlkə də artıq 2-3 qat daha artığını edə biləcək. Və mən bu münasibətlə həm Yasəmən xanımı təbrik edirəm, həm də ki, mən ümumiyyətlə Azərbaycanın vətəndaş cəmiyyətinə bir üzv əlavə olunması ilə bağlı bütün ictimai sektoru təbrik edirəm ki, məhz əminəm ki, Yasəmən xanım bu sahədə müəyyən bir yeniliklərə imza ata biləcək. Mən də əlimdən nə kömək gəlir, həmişə etmişəm, etməkdə davam edəcəm. Və bax, bugün ona görə sevinirəm ki, Yasəmən xanım həmişə şəhid ailələrini bir yerə toplayıb, qaziləri bir yerə toplayıb və onların məsələsini müzakirə çıxarıb, onlara dəstək olub, onlara qayğı göstərib. Bu da onların ürəyinə bir təpərdir. Çünki şəhid ailələrinin bir çoxu qazilər unudulmaq istəmirlər. O da onları unudulmağa qoymur. Cəmiyyətin tanınmış adamları ilə, hökumət üzvləri ilə bir araya gətirir, görüşdürür. Bu da onlar üçün böyük bir təsəllidir. Və buna görə də mən bu tədbirdə iştirakdan da məmnunam və bir daha Yasəmən xanıma uğurlar arzu edirəm. Biz sizə uğurlar arzu edirik. Çox təşəkkür edirik, minnətdarıq. Çox sağ olun. Təşəkkür edirəm.